Azərbaycan Turizm Bürosu və Otel Assosiasiyası Milli Otel Ulduz təsnifatı prosesinin keçirilməsi üçün assosiasiyaya müraciət edən otellərdə qiymətləndirmə keçirib və bu məqsədlə paytaxtın bir neçə otelinə mediatur təşkil olunub. Mediatur zamanı qurumların əməkdaşları tərəfindən Milli Otel Ulduz təsnifatı üçün müraciət etmiş otellərin ulduzlaşmaya görə təyin edilən standartlara uyğunluğu yoxlanılıb və otellərə baxış geçirilib. Daha sonra mediatur çərçivəsində jurnalistlər üçün mətbuat konferansı təşkil edilib. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdiri Kənan Quluzadə ulduz təsnifatının otelçiliyin inkişafı üçün mühüm amil olduğu və bu addımın ölkənin turizm sənayesinə də müsbət təsir edəcəyini deyib. Monitorinqlərimiz göstərir ki, ümumiyyətlə otellər Nazirlər Kabinetinin deməli təsdiq etdiyi qaydalara riayət edir. Əksər otellərdə bu var. Cərməli olunanlar da var əlbəttə ki bu sahədə. Amma belə baxsaq, belə də ümumi dəyərləndirsək şəraiti normaldır və nəzarətdədir. Qeyd edək ki, 2019-cu ilin dekabrında Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası arasında imzalanan birgə fəaliyyət müqaviləsinə əsasən həyata keçirilir. Nurlan Oktayoğlu, İbrahim Orucov, Kamal Hüseynli, Space Xəbər.